Dəyərli izləyicilərimiz, sizlərə 75 min manatla satışa çıxarılmış, altı qaraj üslubunda inşa olunan əla təmirli kupçalı həyət evini təqdim edirəm. Həyət evinin ən böyük üstünlüyü nədir? Marşrut dayanacağından hardasa 5-10 addımlıq məsafədir. Baxın, bura marşrut yoldur. Marşrut dayanacağına ən yaxın evlərdən biridir. Yolu asfaltdır. Məktəbə, marketlərə çox yaxın yerdə yerləşir. Dayanacağa, məktəbə, eyni zamanda marketə bu cür nə yaxın belə bir ev yoxdur. Altı qaraj üslubunda inşa olunub, iki maşın tam rahat şəkildə həyətə daxil ola bilir. Keyfiyyətlə inşa olunmuş bir evdir. Kommunallar, qaz, su, işıq, kanalizasiya var. Əlavə olaraq bura evin alt hissəsidir. İstəsəz buranı bu vəziyyətdə zirzəmi kimi də saxlaya bilərsiniz və yaxud da ki, obyekt kimi də buranı icarəyə vermək məqsəd yönlüdür. Eyni zamanda burada otaq kimi də təmir edib, yəni yaşayış kimi istifadə etmək də olar. Tavan hündürlüyü imkan verir ki, burada bir zal, mətbəx, bir yataq otağı çıxartmaq olsun. Döşəməsi demək təşkil olunub, gördüyünüz kimi ev kolonlarla, rigerlərlə inşa olunan bir evdir. Və əsas qalxaq evimizin deməli yaşayış olan hissəsinə və çölə açılan qapı. Bir daha da qeyd edirəm, evimizi obyektdə yararlı ev kimi istifadə etmək olar və yaxud da ki, yəni aşağı ilə gördüyünüz kimi aşağı ilə ikinci mərtəbənin giriş çıxışı ayrı olduğu üçün aşağı hissəsini təmir edib aşağısını ayrıca kirayə ev kimi verə bilərsiniz rahat şəkildə, yuxarısını da ayrıca kirayə ev kimi vermək olar. Burada kombi xəttləri çəkilib, kollektor sistemi baxın buradadır, radiator xəttləri hamısı çəkilib, kanalizasiyanın trapı. Evdə bir daha da qeyd edirəm, ən böyük üstünlüyü nədir? Marşrut yolunu demək olar ki, üstünlüyündə üzərindədir. 5-10 addımlıq məsafədə yerləşir. Qalxaq yuxarı hissəsinə sizlərə tanış edib. Qiymət 75 min manatdır. Tam hazır, tam təmirli bir evdir. Otaqlar dəhliz vasitəsilə paylanılır. Təmir çox gözəl, çox səliqəli bir təmiri var. Qonaq otağı, mətbəx, çölə baxan pəncərə şəbəkə pəncərədir. Evin damına çıxış, bu hissədə isə hamam sanuzel və yataq otaqları. Bu böyük yataq otağıdır. Gördüyünüz kimi çox gözəl, çox səliqəli bir təmiri var. Yeri də əla bir yerdədir. Ünvan deməli Masazır qəsəbəsində tam store marketin arxasında 569 nömrə marşrut yolunun demək olar ki, üzərindədir. Yenə də nə sualınız olsa zəng vurub maraqlana bilərsiniz. Daxili kredit yolu ilə satılmır, sənəd paket kupçu olduğu üçün dövlət ipotekası ilə ala bilərsiniz.